Deməli, qardaşlar, bu xüsusiyyətlərimizi yazandan sonra vərəqləri yığacam və o yazdığımız xüsusiyyətləri deyəcəm, siz onun kimin yazdığını tapmalısınız inşallah. Yaxşı soyuducu təmir edirəm, ünsiyyət qurmalım var. Buyur. Hə. Kim? İlkin? Yox. İkini, buyur. Elçin, alqışlayaq. Tır sürə bilirəm. Yaxşı alver edirəm. Profesional avtobus sürürəm. Deyil. Çana. Cəbək elə, Kənan deyənlər əl qaldırsın. Nəsib deyənlər. Kənan. Alqışlayaq. Mən insanları... Mən insanları qınamamışdan öncə 2 dəfə düşünəcəyəm. Sonra insanları mənfi və müsbət tərəfləri ilə qəbul etməyə çalışacağam. Yəni bunu mən elədiyim müddətcə qardaş, mən nə özümü incidəcəm, nə sağalmağımdan qalacağam. Çünki mən bunları eləməyəndə qardaşım, başqa insanlar mənfi tərəflərinə fokuslananda mən öz sağalmağıma mane oluram. Mən başlayıram, öz həyatımdan çıxıram, başqa insanların həyatını yaşayıram. Və təbii ki, bunun nəticəsi heç də yaxşı olmayacaq. Minnətdaram, sağ olun. Sağ olun.